başlayacak. Her iki tarafı uğurlar arzulayarak. Növbəti topçu Rafaluçi, Qasım Məmmədov bıraktı. Qasım Məmmədov bir futbolcu var karşısında, ötürmə etmək istirdi ama burada gənc futbolcu Nihat Qurbanlı imkan vermədi. Rafaluçik, bir futbolcu Raman Machado'yu elde edilir. Felipe Santos, Cabir Emir'den geçe bilirsiniz, tehlikeli olacak. Felipe Santos ötürmesini etti, Nihat Qurbanlı ayak koyur, hücumuşa devam edir istikalimi. Top Hüseyin Ali Gülyev'de kaldı. Sonaciyev sürat yığdı, yeri elledi. Başına kaldırır, yakınlığında onun komanda yoldaşlarına baktı. Uzun ötürmeler Sonaciyev, Zagba! Qoba Zagba! Baxırıq təkrarına, Ruslan Hacıyev'den əla ötürmə. Qoba Zagba'nı gördü. Zagba'ya yalnız ayak koyup topu kapıdan keçirmeye kalırdı ki, yubandı. Bir saniye yubandı. Hatta Mahmud Qurbanov dayanmadan futbolcularına tövsiyelerini verir, məsləhətlərini etməyə de devam edir getirmelerden. Gustavo de Fronso. Burada da çobu da oynamışdı. Sarı verəqəsi var. Hakim etirazlar da görürük. Raman Machado, yine de Raman Machado'ya karşı kayda pozulmuştu. Görək. Bəli, ikinci sarı vərəqə və bu qırmızı vərəqə deməkdir. Az önce qeyd etdim. Belə olacağını bilirdi. Yəni ikinci sarı vərəqənin veriləcəyini bilirdi. Ötürmə geldi Asim Əhmədovdan. Ruan Renato, Mardın gətirə bilmədi Qəbələ futbolçuları. Topu yenidən Qəbələdədir. Daha bir əmlə Murad Musayev bu dəfə hava mübarizəsində qalib ayrısını zərbəsini indirə bilmədi. Rafael Uçik. Qarşılıq yaranıb, Səvalin qapısı qarşısında iş uzun cəhdi uğurlu alınmadı. Rafael Uçik zərbəsi və top kapitan aralı keçir. Az öncə Kepson təkrarına baxırıq. Renato burada ilk cəhdində ötürməsini etdi başlayan. Murad Musayev topa yüksəlir. Ondan öncə isə Nihat Qurbanlı topu uzaqlaşdırdı. Baş nahiyəsindən zədələnmişdi Murad və devam edəcək. Sadəcə olaraq devam etmə ehtimalı yüksək görünür hələ ki. Aha, baxırıq biz də təkrarına. Burada Nihat Qurbanlı ilə mübarizə edildi Qəbələn futbolçu Nihat Qurbanlı. Kim? Bu penaltidir, bu penaltidir. İstik alimi topa yaxınlaşdı. İstik zərbəsi və gol! 1-0. Qarşılaşmada hesab açılır. Qəbələ komandası Səbail ilə səfər görüşündə hesabda öne keçən tərəfdir. İstik alimi penaltidən vurur İstik alimi. Bu Qəbələ komandasını hesabda öne keçirir. Şamaxı Səbali oyunda da əvəz edilmədən 90 dəqiqə mübarizə aparan futbolçular arasındaydı Maksim Şeyh. Burada penalti. Penalti Qoba Zagba. Penaltini qopardı ama təbii ki var. Sistemi tədbiq olunur Misli Premier Ligasında. Baxacaq indi təkrarına bizdə. Qoba Zagba. Rəqibin cərimi mənəcəsində daxil oldu. Bu aşkar qayda pozuntusudur. Ruan Renato, bax, az önceki rakursdan gördüğümüz kadarıyla kaydanı pozmuştu. Bir daha baxırıq təkrarına, ayağı açıldı irəliyə doğru. Qoba Zagba topu önünə attı. Ağabala Ramazanov ve Səlahiyyət Ağayevizi. Ağabala yaxınlaşdı, zərbəsi ve 1-1. Qarşılaşmada hesab beraberleşir. Səbail 1, Qəbələ 1. Ağabala Ramazanov. Qalib gələn komandanın qapısını toxunulmaz saxladığını görmüşdü. Ama bu görüşdə bu statistikada pozulmuş oldu. Hər iki tərəf fərqləndi. Həm Səbail, həm də Qəbələ fərqlənən komandalar olur. Hesab 1-1-dir. Ağbala Ramazanov və İstikalimi. Ötürmə gəldi qapı qarşısına. Burada Murad Musayev, ardınca Felipe Santos. Santosun da zərbəsi. Top ilk həmlədə Hüseyin Əli Qulyev yaxşı oynadı. Topun kapıdan keçməsinə imkan vermir, ama topu da Santos'un önünə bırakır. Felipe Santos yaxın üçüncü nişan almışdı. Məhz Hüseyin Əli Qulyevin qoruduğu üçüncü nişan aldı, ama top toru çöldən silkələyir. Hesab değişmiyor. 1-1. Məhz Domarani, indi Santos özü açılacak. Sol ucuna Domarani baxır. Uçik da ona oturma gözlerinde. Rafael Uçik. Rafael Uçik'in zərbəsi Hüseyin Ali Qulyev növbəttə və komandasını qoldan klas etdi. Ama az figurlarından biri belki de birincisiydi bu mövzu. Franco Mazurek el oyunu maaş etdirdi. Ama bugünkü yarışta Mahmud Qurbanov ona şans verməmişdi. Yalnız son 15.
Solcuğa ötürme Məqsəd İsayev. Qəbilə futbolçuları yüklənməyə devam edirlər son dəqiqələrdə. Omar Ani, Omar Ani'nin zərbəsi və Hüseyin Əli Quliyev. Əlindən, ayağından nə gəlirsə futbolçular meydanda göstərirlər. İstik Alimin ötürməsi burada top Səbalin futbolçunun əlinə dəymişdi və bu cərimə zərbəsi az öncəki epizonda təkrarını görmüş olduq buna qədər. Ötürmə etmək lazım idi. Əla fürsət var idi. Ağabal Ramazanovu verəlləmişdi. İndi isə Qəbələ hücumu Omar Ani İstik Alimini oynadı. İstik Alimi ötürməsi nedir? Ülvi İskəndərov zərbəsi və 2-1! 2-1! Ülvi İskəndərov! Ülvi İskəndərov da vurulan bu qolu az keçlərlə, kim bilir bəlkə də orada doğmaları ilə birlikdə qeyd etdi. Baxırıq vurulan qolun təkrarına. Ülvi ayaq saxladı, çevrildi, zərbəni indirdi. Hüseyin Əli Quliyevin əlinin çatmadığı 9-luğa topu yollamağı bacarır Ülvi və hesabda Qəbələni önə keçirir. Bu mövsüm, bu qol Ülvi İskəndərovun vurduğu ilk qoldu. Bunu qeyd etməyə yerinə düşər. Oyuna isə 5 dəqiqə əlavə olundu. Bu 5 dəqiqədə nə dəyişəcək? Hansı dəyişiklik olacaq? Maraqla gözləyirik. Mahmud Qurbanov futbolçularından kimisə yanına çağırır. Görək bu dəyişiklik kimin adı ilə bağlı olacaq. Ötürmə Omar Ani sol cinahda Məqsəd top gözləyir. Omar Ani öz irəlilədi. Omar Ani, Omar Ani'nin zərbəsi və top qapıdan aralı keçir. Hədəfdən yayınır Omar Ani. Top qapının üstündən keçdi. Böyük ehtimalla artıq bu saniyələrdə Fərid Hacıyevin final fitinə işləyəcəyi. Qarşılaşma başa çatmaq üzrədir. Sikalimi və Ülvi İskəndərovun qolları ilə Qəbələ Səbal üzərində 2-1 hesablı qələbə qazandı.